Allahuma hamdəlirəm və səna edirəm. İlahi səninə nə qədər şükürlüyə yazdı. Bu anları bizə yaşatdığın üçün görəm. Nə qədər bərəkətli anları yaşayırıq ya Rəbb eləmin. İnna anzalnahu fi laylatil qadr. Bu gecə Qədər gecəsidir. Bu gecə insanları kiyamətə qədər xoşbəxt edə bilən bir kitab nəzrləyib. Bu gecə Leylətul Qadr xeyrün min əlfə şəhr min aydan üstündür. Min ay bir ömür deməkdir. Bir ömür insan xətalar eləyər. Amma bu gecə o xətaların üzərindən bir dənə xətt çəkə bilər. Bu gecənin bir subhanallahu 1000 ayın subhanallahundan üstündür. Bu gecənin hər hansı bir əməli 1000 gecənin 1000 ayın gecəsindən üstündür. O qədər bərəkətlidir ki, bu günlər ümiyyətlə Ramazan ayı. Marağlı bir hədis var əziz peyğəmbərimizdən. Görünə qədər bərəkətli günləri yaşayırıq biz ilahi. Hədis var Kim bir dənə ayə xətm eləyə, ayə oxuya, ayənin hər hərfinə görə demirəm bir ayəyə görə diqqətlə qulağız. Ayənin hər hərfinə görə sanki bir Quran xətm eləmisən. Bunu peyğəmbərimiz buyurdu. Bir dənə ayə, neçədən hərf var orada. Hər hərfin müqabilində elə bir bütün kitabı oxudun. Ona nə qədər savab verərlər. Hər hərfin müqabilində o qədər savab. Və keçən qədərdə mən dedim sizə. Daha çox mərkəzdənə, nəyə? Günahlarımıza Allahdan bağışlanmaq diləyək. Üzrxaqlıq eləyək. Üzr istəyək Allahımızdan. Bu gecənin aləmi. Gözəl danışa bilərik bu gecə Allahımızla. Deyə Allah bağışla bizi. Səhv eləmişik, günahların içərisində qərq olmuşuq. Ya Rəbb elə aləmi. Başsa bu gecə mən neçə dəfə tövsiyə eləyəcəm mərhələli şəkildə. 3 dələ mərhələ olacaq. 1-ci mərhələ budur. Nəniyəy bu gecə? Keçən gecə belə bir söz dedim. Günahlarımızdan istighfar eləyək. Bu gecə mövzunu biraz da böyüdürəm. Günahlardan da pis bir şeylər var. Gəlin onlardan tövbə eləyək. Əlbəttə sual yarandı indi sizdə bu an günahdan pis nə ola bilər ki? Bu mənim sözüm deyil. Bu peyğəmbərin sözüdür. Buyurur, dörd şey var ki, günahdan da pisdir. Bilahualə rabb biz günah bilirdik. Nədir ki o? Əziz peyğəmbərimizin dili ilə buyurur, buyurur, deyim, arba'atun fi zambi ashattu minaz zambi. Dörd şey var ki, günahın özündən şiddətlidir. Daha çox qəbahəti var olardan istighfar eliyevə keçək nə də olar ya rasulullah bir el istihkar günah pisdir günahdan da pis etdiyin günahı kiçik görməkdir insanlar günahı eləyir bu pisdir bundan da pis budur ki deyir tək mənim elə günahım bu olsun Allahın o qədər acığı gəlir bu kəlmədən Allahın o qədər acığı gəlir bu cümlədən Yəni necə mənim günahım belə olsun. Eyyakum vel muhaqqarat minaz-zunub. Rasul-ül Əkrəm buyurur. Buyurur çəkinin o o günahlardan ki, onu çox kiçiyi görürsüz. Bax bu düşüncəki var ha. Bu nədir ki? Bu nə günahdır ki? Bu düşüncə günahın özündən pisdir. Görsən nərdən deyir? Əş-şələ Məndə günahım olsun. Niyə insanda bu hal yaranır? İnsan günahı müqayisə eləyir. Fulan böyük günahdan etdiyim günah. Siz müqayisə ona eləməyin. Siz baxın kimin huzurunda günah edirsiniz. İlk özümə deyirəm. Kimin huzurunda günah edirik? Baxın, bir var bir adi bir insanın sözünü kəsib hörmətsizlik edirsən. Bir var bir alimin sözün kəsisə hörmətsizlik eləyəsən. Bir var bir abidin sözün kəsisə hörmətsizlik eləyəsən. Bir də var peyğəmbərə hörmətsizlik eləyəsən. Bir pillədə qalk Allah'a hörmətsizlik eləsən, günah Allah'a qarşı bir hörmətsizlikdir. Nə kiçik, nə böyük. Bu mənada. Başqa mənada işim yoxdur ki, böyük günahlar var. Gəlin biz belə müqayisələr eləməyək. Gəlin baxaq kimin müqabilində nə inirik. Hansı isyanlar edirik? Yaraşarmı ki bu gecəni bizə nəsib elən Allah'a qarşı çıxaq. Bu gecə bizi oyaq saxladı. Gözlərimizi açdı. Bizə izn verdi. Əyləşmişik bu gecə Allahla danışırıq axı. Bu biri budur. Günahları kiçik görmək. İkinci buyurdu peyğəmbərimiz el iftihar. Günahı eliyib günahla fəxr eləmək. Bu fəxrin özü günahdan pisdir. Yaşıs günahla fəxr mi olur? Görsən, bəzi vaqtlarda insan deyir, ha? "Gördüm falan kəsəni necə pərt elədim. Sındırıb onun hörmətini." Buna inan fəxr eləyir. Bu fəxrin özü günahdan pisdir. "Gördüm falan kəsəni necə od qoydum." Bax, bu günahla fəxr eləmək var, ha? Allahın o qədər azığı gəlir. Ömərsəd İmam Hüseynə (aleyhissəlam)a qarşı isyan elədi, bəllidir. Amma bir şeyinə fəxr elədi. O da buyurdu: "Üpünüzə yola dedik, ilk oxu mən atdım, ha, qoşun tərəfdən. Heç kəs sürət eləmirdi. Mən Hüseynə tərəf ox atdım." Hüseynə ox atıb bundan fəxr eləyir. Günahı pis, fəxri günahdan pis. İmam Hüseynin başını kəsəndən sonra gətirdilər İbn Ziyada təqdim elədilər. Təqdim eləyəndə bir nəfər yerdən qalxdı və belə buyurdu və belə söylədi: Emel rəkabi zəhəban və fəzə. İnni qətəltü sayyidəl muhəccəbə. Mən gör kimə öldürmüşəm? Mən böyük bir şəxsiyyət öldürmüşəm. Qətəltü xeyrən nəs umman və abə. Mən Əli oğlu Fatimə balasını öldürmüşəm. Əli kim idi? Fatimə kim idi? Mən gör kimin övladını öldürmüşəmsəm mənə qızıl ver, gümüş ver. Nə ilə fəxr edir? Günahla fəxr edir. Fəxr növü günahdan pisdir ki. Üçüncü buyurur peyğəmbərimiz, günaha ısrarlı olmaq, günahı təkrar-təkrar etmək Hədisi İmam Baqir buyurur, insan edir, tövbə etmək istəmir və tövbə etmir. Hey, günahı israrcasına eləyir. İsrar günahın özündən pisdir. Hərdən olur bizim həyatımızda da. Diri bizim problemimiz bunun bu əməli ilə deyil. Bunun bu ruhiyyəsindən xoşumuz gəlmir. Ruhiyyəsinə mübarizə aparırıq. Allah xoş gəlmir o insanlardan ki, günahı israrlı eləyir kiçik günah da olsa belə, xırda da bir şey olsa belə. Fətövəliyik bu gün ısrarlı günahlarımızdan. 4-cü buyurdu peyğəmbərimiz el istibşor, günahı gülə-gül eləmək. Və ya o gündən kimsə günahı gülə-gül eləyə. Və yaxud edib gəlib sonra danışa gülə, mən falan işi gördüm. Allahının hey acığı gəlir. Hədisdə var, mən əznəbə zənbən və o zahik adaxləhü naran və huwa bakin bir insan gülə-gülə günah eləsə, Allah onu ağlıya-ağlıya cəhənnəmə aparar. Bəli. Bu dördlükdən gəlin bu günü istighfar eləyəyün. İsrarlı günahlar eləməyün. Günahla fəxr eləməyün. Günahla edib sevinməyək və bir də günahlarımızı kiçik görməyək. Və bu dördlük o birinci mərhələdir ikinci mərhələyə keçirəm. Bu gün dualar eləyək, amma daha çox başqalarını eləyək. Narahat olmayın, rahat olun. Başqalarını dua eləyəndə sıxılmayın ki, mənim bu qədər ehtiyacım var, bu anda başqasımı dua eləyək. Bəli, başqalarını dua eləyin. Siz başqalarını dua eləyin ki, mələklər sizi dua iləsin. Peyğəmbərlər sizi dua iləsin. Məsumlar sizi dua iləsin. Sizi fədakâr görsələr Olar sizləri dua eləyərlər. Bir var mən özüm üçün dua eləyim, bir də var İmam Zaman Əleyhissalam keçsin səcdəyə, sənin üçün dua eləsin bu gecə. Elə isə mümkün deyil. Bəzi insanlar bu gecə İmam Zaman adba-ad -ad dua eləyəcək. Xoş olsun o insan halına ki, onun adını çəkə İmam Zaman. Onu siyasətinə düşə. Bir dəfə. Ona görə başqalarının dua eləyir bu gecə siz. Nə qədə bacarırsınız başqalarının dua eləyən Gözləməyin ki, gəlsinlər, cisinlər məni dua ilə. Sizə deməmişsiz, dua eləyin. Peyğəmbərimizdən belə naql eləyirlər, gəldi bir evə daxil oldu, görüşdü ev sakinləri ilə. Həmen evdə iki rekət namaz qıldı, qılıb qutarandan sonra heç ev sahibi deməmişdi mənə dua ilə, yarəsülallah. Alların qaldırdı ev evin sakindən dua elədi. Nə gözəl. Adamın ailəsini peyğəmbər dua ilə. Nə bərəkətli ailə dua ilə, vallahi. Həbibullah bizi dua ilə də gözəl. Siz dua olun. Dua olanda da ümumi dua olun. Xəssis olmayın duada. Allahım möminləri bağışla, inanclı insanları bağışla. Bir hədis deyim sizə. Qiyamət günüdür. Bəşər gəlib dayanır Allahın huzurunda. Tapşırıq gəlir Allahdan. Çünki günahları çoxdur ibadətindən. Aparırlar onu cəhənnəmə tərəf. Orda möminlər qalxır ayağa, imanlı insanlar. Dilə yarəpələ aləmin, onu aparma cəhənnəmə. Niyə? Biz, siz Allah bilir ha nə deyəcəyi bular. Amma Allah niyə deyir? Bilirsən niyə deyir? Allah istəyir ki, bəşər onunla danışsın. Xoşu gəlir Allahın o ilə danışan bəşərdən. Bu gecə siz də danışın Allahla. Allahla həm söhbət olun, vallahi ən gözəl həmsöhbət və münis Allahdı. Onunla danışın gör nə qədər rahatlaşırsınız, nə qədər ağrımdaşırsınız. Niyə bəşər, niyə istəmirsiniz o getsincə cəhənnəmə? Qayıdı bir kəlmə söz işlədirlər. Deyirlər hamısı ki, ya Rəbbül-aləmin bu o şəxsdir ki, ömründə bir dəfə belə bir dua elədi. Allahumme ighfir lil-mu'minina vel-mu'minat. Allahım bağışla bu möminləri və möminə xanımları. O bizi dua elib yarəb bəlaləmin. Biz borc bilirik bu gün yığışaq birlikdə şəfaət eləyəy onu. Orda insanlar yığışır səni şəfaət eləyir bir duava görə. Bəlkə də o dua bu qədrin duası olacaq. İndi mən demədim. Sən qəlbində bir dənə dua elə. O dua səni xilas eləyəcək, bunu bil. İnan ki səni xilas eləyəcək çox çətin anlarda. O ki insan can üstə düşürə, o şey insan gətirib qoyullara qəbrinin içinə ya. O gün bizi də gözləyir ha. Hamımız bütün qoyacaqlar bizi qəbrin içinə və çıxıb yaxınlarımıza gələcək. Tək və tənha aməllər. Aməllər, hətta bir hədis idi, mən indi yadıma düşdü. Allah deyir: "Bəşər, hamı getdi ya. Heç kəs qalmadı ya. Mən varam, narahat olma. Rəhmətim sən elindən tutar." İnsan qəbrin içində Allahın rəhmətinə o qədər ehtiyacı var ki, qadərli insan əlindən tutur. Etdiyi xidmətlər, yaxşılıqlar və bu gecənin ibadətləri, ona görə o fərqində olağ hansı gecədəyik. Baxın, bu bir sözümdür. Başqalarını dualıyın. Övladlarınızı dualıyın. Övladlarınızı dualıyın. Ələləssalam İmam əsənə xüsusi bir duası var idi. İmam Hüseynə də elirdi, İmam əsənə də. Belə dua elədik İmam əsən üçün. Əstəvdiullah diy nəkəvə dünyak həm dini, həm dünyavi Allah'a tapışdırıram oğlum Həsən. Allah muqayət olsun sənin dinindən və dünyandan. Nə mükəmməl duadır bal övladlarımız üçün eləyək. Hərdən gecəki qalxırıq, ibadətə gedəcək ibadətinə, orada övladlarımızı dua eləyək. Deyək Allah bizim bu övladlarımızı sən qoru ya. Zamana yaxşı deyil. Övladlarımız pis yola tərəf gedər. Haq yoldan çıxar. Əhləbeyt düşməni onlar birdən yarəp pəraləmin. Allah nəslimizdən əhləbeyt düşməni çıxartma. Peyğəmbər düşməni çıxartma, yarəp pəraləmin. Bu bir duamızda budur. Övladlarımızı dualayıb bu gecə. Yalnız bu dünyamız üçün yaşayaq ki, qiyamətimizi də fikirləşək də başqalarının dualəmə ilə qiyaməti fikirləşməyid. Qiyaməti çox düşünün. Ha. Bir alim deyirdim mən, ədrəkəllə ilə təlqədr Mən ədrəkə ilə tələqəbr, ədrəkə ilə tələqədir. Qəbr gecəsini alınıyan qədri alınır. Qəbri alanda ki, qədri alınıyasan. Qəbri alanda yenə tək tənha biyaxt edim də. Allahın hüzuru tək tənha idi almışam. Bəli, qiyamət. Bir dənə söz deyim sizə, bax bu anların sözünü deyim sizə. Ələləssalam can üstündə olanda bir sualı sayılar oxuyurdu. Hansaylar oxuyurdu. Hop bir də söz deyim sizə. İndi bu vaxtlar axırda deyəcəyim sözü gətirdim ortaya. Bu anlar idi ki, Ələssəlam ya can üstündə ya artıq dünyasını dəyişdi. Çünki bu günlə təsadüf eləyəm. Can üstündə son deyəcəyi ailələr bunlar idi. Hey deyirdi bu ayəni. Hansay idi bu? Və lislahoza fəliəmlil aamilun. Bu gün üçün təlaş eləyin, bax bu gün üçün. Bu qiyamət üçün. Bax yeyəcəksiz. Allahın özünə gəcəyiz. Allaha cavab verməyə gəcəyiz. Bu 1-ci ayə, 2-ci ayə də budur: İnnalllaha ma'alldzina ittaqav. Allah təqvallarla ndı. Vəllzinhum muhsinun. Yaxşı insanlarla ndı Allah. Can üstündə deyəcəyi cümlələr budur Əliyinin. Hər adam nə deyəcəyi bil Allah qalıb. Nə deyəcək? Söz sözlərimiz görsən nə olacaq ya Rəbbə? -Rəbb? Son söz Allah Allah deyib gedici bu dünyada yoxsa başqa bir şey. İnsan necə keçəcəyi bu dünyada? Bəzilərinə ölüm şirin olacaq, bəzilərinə ölüm acı olacaq. Bəziləri baxacaq Əhləbeyt deyənə başının üstündə. Hədisdir vallahi hədisdir. Ələləssalam özü gəlir deyir. Xanım Zəhra özü gəlir deyilir. Peyğəmbər gəlir deyən insan baxır. Olara baxa-baxa canını tapşırır ilahəbərat. Bəzən ölüm şirindir, bir də ölmək istəyər. Bəzən ölüm çox acıdır. Ölüm bir süneyə bənzəyir. O ölüm anı var, o can üstündə olanda o deyir, şərbətini içdi, ölüm şərbətini içdi. Bəzilərində acıdır, bəzilərində şirindir, bilirsiz diyən. O ölüm anında sən ömrün bənzəd sanki bir gülə bənzədirsən deyə, bənzədirsən, onu sıxırlar, onun şirəsini sanki verirlər sənə pis yaşama sansa acsın verirlər sənə səni sənə verirlər can üstündə olanda başqa bir şey vermirlər iksən ömrünü sıxırlar gətirlər o cama töküllər verirlər sənə içirsən şirindisə xoş halı bu acıdsa da özün eləmsən acını da sən elədün şirin də sənin elə tutun sahit məni aldatma cəhənnəm də od olmaz onlar ki yanınlar odu buradan aparırlar Ölümü də şirin eliyir, yalçı eliyir bəşər. Nə də eliyirsən kisən. Adam var başının üstündə son anlarda şeytanlar gəlir də yanır. Və təlliqin eliyirlər onu pis sözlərdirsin. Vallah. Görsən pis sözlər deyir dünya asın dəyişir. Adam da var. <laughs> Allah Allah deyir gedir. Var idi tarixdə bir insandan misal çəkim. Peyğəmbər gəldi, dayandı başının üstündə, danışa bilmir tam. Peyğəmbər əsl onuncu peyğəmbər bir qadını da yalanmışdı yanında. Dedi qadın sən kimsən? Belə də anasıyam. Dedi bundan razısan yoxsa yox? Dedi 6 ildir danışdırmıram onu. Dedi danışdır bunu. Tanışdır <laughs> bunu. Bunun canı çox çətin verir canını. Ana deyən kimi bağışladım. Bax vəziyyət. Ana deyən kimi bağışladım. Bu şəxs deyir vaxtı peyğəmbərə peyğəmbər dediyi sözləri başa təkrarlamağa. Ondan sonra peyğəmbər dedi, indi nə görürsən? Dedi Ya Rasulullah, bu ağ bir başqa bir sima görürdüm, çirkin, qara bir sima, qoymurdu danışım. Amma o getdi, indi başqa cürdür vəziyyət. Çox gözəldir vəziyyət, Ya Rasulullah. Və onun dedi dünyasını dəyişdi. Velahi biz nə deyəcəyini görürsən son anlarda. Ya Rabbə, Allah eləmə. Bu kadrillərə çox ümidimiz var, ha, bizim, Allahum. Bağ, biri də budur, qiyaməti unutmayın. Yalnız qiyamət dünya üçün yox, qiyaməti də fikirləşin. Başqalarının dualıyın, başqalarının. 3-cü mərhələyə gəldim, çattdım özümüzə. İndi nə edəcək? İndi başqayının özünüzü dua eləməyə. Başqaların elədiz. Keçdiniz dua elədiniz də başqalayın özünüzü dua eləməyə. Hə, özünüzü dua eləyirsizsə sizə bir neçə dənə məsləhət verirəm, amma fiküz məndə. Hə? özünüzə dua elə məsiyəndə birinci təvsiyam budur. Məyus olmayın ha. Allah sən məndə düşündüyündən çox rəhmətlidir, mərhəmətli Allahdır. Ya. O səni o qədər çox istəyir ki. Allah bir növbə tövbə edəndə bizə nə qədər sevinir Allah. İlahi, sərənin ehtiyacı var ki. Mən tövbəmə. Amma o qədər sevinir bizim Allahımız. Bəşər tövbə edib bəh-bə. İndi namaz qılmayan qardaşlarım, ana bacılarım, tövbənin vaxtıdır. Namaza başlamağın vaxtıdır. günahkar günah, günah edən namaz qılanlar indi tövbənin vaxtıdır. İndi bax qəlbiniz sınıb, mən bilirəm 100% əminəm ki, indi siz elə bir haldasınız ki, sınıb qəlbiniz peşman olmuşuz. Nə gözəl, amma məyus olmayın. Nə məyus elyin insanlar, nə məyus olun. Birdən nə bədə digərsiz bir namaz qılmırsan, sən niyə oturmusan qədirdəsən, günah. Yox, yox, əsla. Bir-bir nəfərə dedidə dedidə Allah sənə bağışlamayacaq heç vaxt. Allah o dövrdə yaşayan peyğəmbərə vəhyi elədi ki, "Onu tap, ona bir kəlmə söz dinən. O sözü deyən adama." Gəldi peyğəmbər ona yaxınlaşdı. "Bu nə kəlmədir deyirsən? Allah sənə bağışlamayacaq." "Li ona demişsən, Allah sənə bağışlamayacaq." Allah dedi, "Mən onu bağışladım, indi səni bağışlamayacam." "Niyə məyus edirsən məbəndlər?" "Sən bilmirsən mənim rəhmətim nə qədərdir." "Lə məyus elin, məyus olun." "Məyus olan heç kəs." Və özünüz də məyus olmayın. Heç vaq. Bir əbd idi, deyir, əllərini qaldırdı günahlarına görə, deyirdi, "Ya Allah, ya Rəbbi." Allah da oquda qəzəblənmişdi, ondan üzün çevirdi Allah onun. İkinci dəfə yenə dedi, "Ya Allah, ya Rəbbi." Allah yenə üzün çevirdi, rəhmət üzün çevirdi. Üçüncü dəfə deyəndən sonra peyğəmbər deyir, and olsun canım əlində olan Allah'a, peyğəmbər mələklərinə dedi, dedi, dedi "Mələikəti Həyə alıram bu bəndəyə cavab verməyin. Düzdür, laiq deyil. Amma həyə alıram bu. Bir dəfə üzümü çevirdim, yenə məni çağırdı. İkinci dəfə çevirdim, yenə məni çağırdı. Başqa yerə getmir bu. Yox, gələyəm mən bunu bağışlayım. Ağ bəzi günahlar var. Allah 2-dən 3-dən sonra bağışlayıram. Bir dəfə deyim, Vəniyyəstəğfirullah. Elə bu qaldır bir 5-6 dəfə dönən bu gecə Allah bu boydu günahlar eləmişəm mən. Axır 2-3-dən sonra Allah sənə baxacaq da. Allahımız mərhəmətlidir də. Allah nə gözəl Allahdır. Amma məyus olmaqla yanaşı ikinci deyəcəyib söz. Xəcalətli bil özvallahın üzründə. Nə qədər xidmət eləmisiniz? Deməyin, az çoxdur. Və Allaha çox deyil. Allah şahiddir. Ölənə qədər xidmət eləsəm də belə yersiz. Üzünüzə Allahın qohuzurunda elə boş görəm. Allahum bizni nədik ki səni üçün heç nə. Salman olmayacaq ki Salman qədər yolu açıqdı ya. Amma da Salman harda idi? Amma Əl-Ələssalam öləndə kəfəndə nə yazdı? Dedi Salman Allahın huzuruna gəlsən, orada sual versələr, "Əli boş niyə gəlmisən?" deyərsən. "Kərimin qapısına gəlmişəm, Əli dolu gəlməyə nə ehtiyacı Salman?" <laughs> Salmanu min na əhləlbeyt. Salman biz əhləlbeytdəndir. Yəni o qədər məhram olub, yəni bu mənada mənəvi baxımdan yaxınlaşıb bizə. Düzdür, o beş kimsədən deyil, amma yaxınlaşıb bizə. Ona Allah Əli deyir ki, yəni Əli boş gəlsən, yəni özün Əli boş bil. Xəjalətli bil, rahat olma, xəjalətli bil. Peyğəmbərlərdən biri gördü, bir nəfər abidi gördü, sual verdi ona. Dedi, "Abid, nəçə ildir ibadat edirsən?" Dedi, "80 ildir." Dedi, "Allahdan bir şey istəmirsən? Bir xüsusi bir şey yəqin ki, də belə duaylaması olmaz ki, yəqin ki, duada edirmiş." Dedi xəjalət çəkirəm Allahdan bir şey istəyirəm. 80 ildir ya xidmətdir. <laughs> xəjalət çəkib elə ki bunu dedi xəjalət çəkirəm Allah Peyğəmbərə dedi ona deyən nə istəyirsəsə məndən. Allah o bu kəlməni eşitmək istəyir də bəşərdən. Mən səndən xəjalət çəkirəm. Hamımız deyə bu gecə. Valla o tanıyırıq səndən vallahi bu səmimi. Allah tanıyır səndən. Həqiqətən xəjalət çəkirsən ya Rəbb elə anam biz günahkarlarıq. Allah dedi peyğəmbər buna nə istəyir istəsən. Deyib bu nəsə dilində dedi. Peyğəmbər də de gördü dilində nəsə dedi. Bunu deyəndən sonra dilində deyir gördüm dizlərini qoyduğu yerə yıxıldı yerə. Yıxılandan sonra dünyası dəyişdi. Dedim Allah mən eşitmədim bu nədir amma sən Allah sən də qəlbindən keçəlisən bilirsən. Axı bu nəcdi? Dünyası dəyişdi. Dedi qayıtdı mənə dedi ilahı var Rəbbi. Mən liğeyrük. Səndən başqa kimin var ki mənim? Bu yenə də bu kəlməlidir. Dedi. Gördüm dedi mən səndən başqa kimin var. Dedi mələm mən varam aparım öz yanıma səni. Aparım liqaullahə səni. Gəl mənim huzuruma. Fadkhuli fi fə badi. Vadkhuli jannati. Gəl mənim yanıma. Bu xüsusi məqamdır yəni. Xəjalət gör insanı haraza aparırdı, Allaha qoşdurur. Liqaullah. Xəcalətdə olaq Allahın zərurəti. Bu ikinci deyəcəyimsiz. Baxın, indi ki dua eləyirsiz, niyəliyinsiz? Duadan qabaq bir dənə əməl eləyin, sonra dua eləyin. Meyus su olmayın bir. Xəcalətdə olun iki. Duadan qabaq niyənməli lazımdır? Bir iş görün. Nəsə eləyin sonra dua eləyin. Hədisdir bu. İza ərətdə entəduvallah elə ki istədin dua eləyəsən, faqat dim salatət. Bir kiçik ət namaz kıl. Hə? Yəni mən qutarmayacam xutbəni. 2 kərə namaz qılarsınız bir kə Allahdan sonra. Bir kə Allahı da qulağa sın. Ondan sonra 2 kə namaz qılın. Ov sədaqətən, sədaqə çıxardın. Sədaqə. Ov xeyirən, yaxşı bir iş görün. Evdəsəndə övlad alaman üzündən birdən alnından öp. Balavab nəvaziş elə ata. Bunu elə so duayla. Aylaşmışanda indi evdə. Ov zikrin, ya zikr elə. Nə sı ilə axır? İdi birdən digərsən pulum yox sədaqə çıxartmağa Allah asanlaşdırıb ha. Bir dənə də cümlə deyim. Əliyə əl ləslam olan sevgini iqrar elə. Hədisdir bu. Mən əhəbbə Əliyyan. Ha, bu gecənin şahididir. Mən əhəbbə Əliyyan. Kim Əliyini sevsə, qəbbələllahu minhu. Allah qəbul eləyər onun salavatı və siyamı və qiyamı və səjab duası həm namazını həm orucunu həm sədaqəsini həm qiyamını qiyamını orucunu namazını və duasını qəbul edir. Demək, Əliyəxan sağ ol, çox istəyirik. Amma sizə başqa söz deyim, hansı gecəni yaşayırsınız? Mən bir daha söz deyim. Bu gecə var arə Bilirsiniz, neçə cəhətdən rəhmət bürüyübsüz. Sayın bir-bir. Mən deyirəm, sən bax, son sözlərim olsun sənə bu gün. Baxın, biri budur. Ramazan ayıdır. Bu bir, bir rəhmət. Şehrul Ramadan allazi unzila fihil Qur'an. Ramazan ayı, Seyyidü'ş-şuhur, ayların sultanı. 2. Gecə vaxta gələşmisən geçə bilirsən, nə qədər xüsusidir. Peyğəmbər dedi: "Gördüz, əgər gizlin bir dənə halcətiniz var, heç kəsə dərdinizi deyə bilmirsiz, Peyğəmbər deyirəm. Gecə vaxtı qalxın Allahdan istəyin. Heç kəsə deyə bilmədiyiniz dərt yoxdur. Onu Allahdan istəyin. Bax, bu 2 gecə əyləşmişisiz. 3 Üç, gecənin 1/3-i keçəndən sonra. Deməyə olar ki, keçib. Hədisdə var İmam Baqir buyurur, elə ki, gecənin 1/3-i keçdi ümumiyyətlə Allahdan səs gəlir. Həlimin taib, tövbəliyan var, duran var mı yuxudan? Bəli, ya Rəbb-ül-aləmin var. Həlimin mümin, müstəxfir, peşman olan var? Ya Rəbb-ül-aləmin, təşmənam. Həlimin sâid, nə isteyan var? Gecənin düşdə biri. 4. Qədri gecə sidözdə. Gecədə öz yerində Qədri gecə sidözdə. Mə adra kim olaydılül-qadr. Sən ondan bilirsən Qədri gecə beşinci deyəcəyim söz. Yaxşı olar səcdəyə get istə. Səcdə dol istə. Bəndənin Allah'a ən yaxın olan halı vəha sacid, səcdə aldı. Bir nəfər kİL eyləndə Allah peyğəmbərə dedi vəziyyətin çox pisdir. Get səcdəyə dua elə. Get səcdəyə. Rəhmətli yıxdı ətrafı və bütün bu 5, 6-cı budur. Əgər gözündən bir dənə damla gəlibsə xoş olsun adı. Bir yaş. O yaş neyinir. Hədisdə var. Əgər gözün doldu yaşlan hələ üzü axmadı. Allah deyir, neyinir. O damla ki gözüvə dolub, o kifayətdir ki dərriya qədəri odu söndürə. Biz günahlarımızla odları yandırdıq axı. Söndürmək istəmirsiniz. Bir damla gözündən hələ süzülməmiş söndürdü. Əgər süzüldü, zillət səndən gedər. Üstə gəl Allah sənə cəhənnəmi haram elyər üstə gəlsənün bir dənə göz yaşıva görə Allah ümmətə rəhmə eliyər. İlahi və rəbbim nə qədər bərəkətli imiş bu göz yaşları. Bunu da qətora 7-ci məsələdə o da budur ki bax bu gecə idi. Birsiz Ələləssalam neçənci gün dünyasını dəyişdi deyim sizə də neçənci gün idi. 4-cü gün idi hələ cümə axşamı idi. Görünür-görünə təsadüf eliyib bu gecəyə. Belə bu gecə idi. Çətin idi Əli Ələssəlamın evində vəziyyət. İmaməhsan deyir: İnşallah mən danışım, qəlbimi yönəldir son sözlərimdir mənim. Necəfə tərəf. Bu gecənin şəhidi. <laughs> Xanim Zəhra deyirdi: "Allahım, sənə and verirəm Əli'nin məsuliyyətinə. Bu gecənin şəhidi. Ey vay, ey vay." Bu gün yetimlər birdə yetim qalır. <laughs> yetimlər birdə yetim qalır. Harda görsəydi yetim Əli Əli salam ah çəkərdi. Deyirdi ki, mən yetim görəndə çəkdim, aha heç yanda çəkməmişəm. Dizlərini qoyurdu yerə. Hətta bir yerdə oxumuşum, oynayırdı yetim uşaqlarla ki, qalbin açsın deyirlər. Əli niyə bel elirsən? Deyim mən gələndə gördüm, ağlayırdı. İstirəm gətərlə deyib üzücülür. <laughs> yetim görəndə Bir də va səhabədir idi gördüm. Əli o da yetimə nəvaziş edir. Dedim, keş elə mən də yetim olan bu mənə belə nə var aus şeyli Əli mənə. Amma bu gecədən sonra qalırlar. <laughs> Yığılırlar e, Əliə salamın qapısına. Bilirsiniz də, hər əlində süd gətiriblər, məşhurdur. Hanı bizim atamız Əli hanı nə qədə gizdədsən Onları hərdan görsən övlad dünyasını, ata dünyasını dəyişir, gizlədirlər ha. Övladdan deyə bilmirlər bir tər. Axır deyəcəksən də keç tez. Ana dünyasını dəyişib nə qədər gizləsəsən. Mumamısan deyir, "Gəldim" deyir. Atam elə ki, vurdulu, nəli un vurdu, "Gəldim, gördüm atam" deyir, başı qanlıyıb, qan axır saqqalına. Qucaqladım atamı belə. Qucaqlayanda deyir, gözümdən yaş töküldü atamın üzünə. Həsənin göz yaşı tökülüb Əliyinin üzünə. Bilahi və rəhəm. <laughs> Ondan sonra "Di gözlərini açdı idi Balan, dedi, bəli, narahat olma ya." Dedi, "Niyə? Dedi, sən bilirsən, indi burada kiməyləşik baxır bizə? Kimi atacan, kim?" Dedi, "Anon Zəhra baxıra burdadır. Cəddin Rəsulullah baxıra." Də bir tərəf dey təsəlli verdi İmamə sənə. Baxın, birinci mərhələ. İmamə sənə Əli təsəlli verir. Gətirdi deyir İmamə çatdırdıq evə. İmam Hüseyn gəldi, dözə bilmir. İmam Hüseynil təsəlli verdi. Ondan sonra Dilal xanım Zeynəb ilə Ümmü Gülsum gəldi. Gəldi, dayandı atasının qabağında. Heç bir qız övladını Allah göstərməsin bunu, atanın o vəziyyətini. O qədər ağladılar xanım Zeynəb və Ümmül-Məsaib, musibət dəranası. Sən nələr çəkdiniz Zeynəbca? Sən nələr çəkdiniz? Ağladı, ağladı, Həsənə təsəlli el, yəni təsəlli verən, Hüseynə təsəlli verən Əli dözə bilmədi Zeynəbə ağlamalına. Başladı, qoşuldu xanım Zeynəb Ümmü Cülsumə o da ağladı. Ağa, dözə bilmirsən Zeynəbün göz yaşına, amma gəl Kərbə belaya axı. <laughs> gəl Kərbə belaya gör Zeynəb ninir, necə vəziyyətdədir. Gəl ağışların axırıncı günü, ondan sonra bir gün sonra gör Zeynəb yerdən qalxa bilmir, axı gecə namazın oturan yerdə qıldır. full sözdə də deyir. Ravi deyir, gəldim deyir, bir tər girdim içəri. Fikrəndən sonra deyir, gördüm balalar yığılıb. Deyir, qızı elə ağlıyırdı ki, dözə bilmədim. Ağlamaq səsi çölə gəlirdi. Çöldəkilər də Zeynəbın ağlamağını ağlıyırdı. Məhəmməd Hənəfiyə deyir, atam hamımızı yığdı bir yerə. Adla çağırdı, balalarım gəl. Həsən gəl. Hüseyn gəl. Zeynəb, Ümmücəsim, gələlər. Əbəlfəz gəl sən də gəl Allah utanma gəl. Gəldilər yığıxdılar Əli əleyhissalamın yan. Ondan sonra dey vidalaşırdı övladlarından biridi də ata. Bəlkə yaxşı olacaqsan, niyə vidalaşırsan? dedi. Yox, cəddinizi yuxuda gördüm, deyir. Əccil qudumə kaydayya. Gəl Əli, tez gəl, tez gəl bizə tərəf. Bir də onu gördüyü Hüseyn əleyhissalam göz yaşını saxlaya bilmir. Əlin niyədir? əli gətirdi Hüseynin gözlərini sildi gözünün yaşını sonra qoydu əlini İmam Hüseynin sinəsinə ki Hüseyn rahatlaşsın. Dözə bilmir axı. Ağacan dözə bilmirsə İmam Hüseynin göz yaşına. Kaş o əlivi qoyaydı onun Hüseynin sinəsinə bilirsiz hansı anda. Da bağışlayırsınız məni mən biraz da getdim axı Kərbəlayə. Kaş qoyaydı o anda ki Hüseynin qucağında 6 aylıq bala var idi. Qaldırmışdı göyə uşaq çapalıyırdı. Onda deyirlər şiddətli Hüseyn ağladı, dözə bilmirdi həliyə sıxır o çopalı. Əli can orta qoy eytun, seydi sinəsinə Əli. Ondan sonra dedi ağlama əntə şəhidi hazil ümma, bala sən bu ümmətin şəhidisən. <laughs> ümmətin şəhidisən. Ondan sonra dedi baxdı bir tərəfə, bir küncə divarın bir tərəfinə, evin bir küncünə baxandan sonra dedi Hazra Rasulullah, axı bu mənim Əmim oğlu peyğəmbər tikəlib, əmmi Həmzə, Həmzə gəlib. Hamsı deyir inna ileyə kelimü ştaqun. Biz səni gözləyirik. Ondan sonra deyir ki, bir də gördük səs səma ucaldı göyə. Va abata, va abata, atə. Yəni e bu gün biz də deyirik, va abata, Əli can, yetim qoydun bizi. Əli canımız sənə qurban ağacan. Ya Amirul Mu'minin İnşallah duan axırda eləyərəm biki Allahlara bağışlayıb hələ bu halınızı saxlayım xahiş edirəm bu mənəvi halınızı qoruyun hər evdə bir küncdə bucaqda sakitcənə bir duan eləyin